Rusiyada ən əlamətdar günə hazırlıq işlərinə başlanılıbdır. Paytaxt Moskva faşist işğalçılar üzərində qazanılan qələbənin 79-cu il dönümünə hazırlaşır. Hər il olduğu kimi mayın 9-unda bu ildə Moskvanın qırmızı meydanında parad keçiriləcək. Parada hazırlıqla bağlı bütün məşq prosesi başa çatıb. Ənənəvi olaraq təntənəli keçid səhər saat 10-da başlayacaq və saat 12-yə qədər davam edəcək. Qələbə paradında hər il hərbi texnika nümayiş etdirilir. Rusiya Silahlı Qüvvələrinin bütün qoşun növləri, hüquq mühafizə orqanlarının nümayəndələri və hərbi məktəblərin kursantları Qızıl Meydandan keçirlər. Bu il paradda ümumilikdə 9000-dən çox insan və 75 hərbi texnikanın iştirak edəcəyi bildirilir. 9 may paradına biletlər satılmır, tədbirə giriş yalnız fərdi dəvətlə mümkündür. Qırmızı meydanda oturacaq yerləri maksimal olaraq 2000 adam üçün nəzərdə tutulub. Bu səbəbdən adi vətəndaşın parada qatılması mümkün olmasa da, məhz məşqlər zamanı bir çox insan hərbi kortejı izləyə bilir. Qələbə günü mənim üçün hələ də biraz faciəvi bayramdır. Tarixlə bağlı izlədiyim filmləri, eşitdiyim hekayələri qorxu ilə xatırlayıram. Bu bayramı çox sevirəm, amma nədənsə həmişə göz yaşları ilə qeyd edirəm. Bu bayram həm mənim üçün, həm də elə ailəmiz üçün təsirli və böyük bayramdır. Ölkəmizdə baş verən son hadisələrlə bağlı biraz üzgünəm. Üstəlik, oğlum vətən qarşısında borcunu yerinə yetirir. 9 may xalqımız üçün qürurlu bayramdır. Və nə yaxşı ki, biz bu tarixi hələ də nəsildən nəsilə ötürə bilirik. Biz atalarımızı, ulu babalarımızı sevməli və tanımalıyıq. Və şükürlər olsun ki, bütün bunları sizə, balalarımıza ötürə bilirik. Bu bayram elə bir bayram olmalıdır ki, insanlar İkinci Dünya Müharibəsi illərində həlak olanları xatırlasınlar və bundan pafos çıxarmasınlar. Çünki indi ölkəmizdə bu məsələdə pafos yaşanır. Mənə elə gəlir ki, insanlar öz evlərində sakit oturmalı, həlak olanları xatırlamalı, İkinci Dünya Müharibəsi zamanı baş vermiş faciəni xatırlamalıdırlar. Hər il olduğu kimi bu ildə mərasimdə Rusiya prezidenti Vladimir Putinin çıxışı nəzərdə tutulub. Müxtəlif illərdə təxirə salınsa da, bu il parad çərçivəsində Moskva səmasında təyyarə və helikopterlərində hava nümayişi nəzərdə tutulub. Moskva hərbi parada hazırlaşdığı bir zamanda mümkün terror aktları və Ukrayna pilotsuz uçuş aparatlarının hücumları səbəbindən Rusiyanın Belqrad, Bryansk, Pskov, Rizan və Kursk vilayətlərində, həmçinin Sevastopol'da parad və atəşfəşanlıqdan imtina edilib. Rusiyanın bu regionlarında ölməz alay da onlayn formatda təşkil olunacaqdır. Ümumilikdə isə bu Rusiyanın 25 regionunda bayram paradsız qeyd ediləcək. 49 şəhərdə isə atəşfəşanlıqdan imtina edilibdir. Zakir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.